Birləşmiş Millətlər Təşkilatının nəzdində Beynəlxalq Rabitə Akademiyasının prezidenti xanın Ositis Anastasiya Petrovna Akademiyanın Azərbaycan bölməsinin akademikləri ilə görüş keçirib. Akademiya prezidenti Azərbaycan filialında keçirilən işlərlə tanış olub. Görüş zamanı Akademiyanın iki üzvü Elnur Allahverdiyev və Şükür Məmmədov Akademiyanın diplom və vəsiqələri ilə təltif olunublar. Rusiyanın iştirakı ilə bu dövr üçün vacib bir məsələ, kadr formalaşdırılması məsələsi qaldırılıb. İnformasiya cəmiyyəti yox, rəqəmsal cəmiyyətin strukturu ilə bağlı bəzi addımlar atılıb. Çünki biz artıq rəqəmsal mexanizmə keçirik. Biz bütün dövlət orqanları ilə əlaqələr yaradırıq. Biz 3 sahədə, telekommunikasiya, poçt və radioelektronika sahələrində monitorinqlər həyata keçiririk. Akademiyanın Azərbaycan bölməsinin rəhbəri Sirus Abbasbəyli Akademiyanın Azərbaycandakı fəaliyyətlərindən danışıb və gələcəkdə rəqəmsal layihələrdə Azərbaycan akademiklərinin iştirakını təklif edib. İndi Anastasiya Petrovna bizə müəyyən yollar göstərdi, yəni Rusiyada tətbiq olunan, Rusiyada tətbiq olunan yeni texnologiyanı, yeni rəqəmsal texnologiyalarda nələr baş verir, ağırlı şəhərlərin yaranmasında, ağırlı ofislərin yaranmasında bununla. Bu sahədə bizdə işləmə fikrimiz var. Biz belə bir şeydə fikirləşmişik ki, hazırlıq kursları kimi bir kurslar yaradaq. İnusta girənlər üçün, rabitə sisteminə işə girmək istəyənlər üçün və belə bir fikirə gəlmişik ki, onları özümüz hazırlayaq. O hazırlıqdan da müəyyən fayda görək. Qeyd edək ki, Beynəlxalq Rabitə Akademiyasının filialı Azərbaycanda 2013-cü ildə açılıb.